As Salamu alaykum və rahmetullah və bərəkətu. Qadınlardan belə bir sual ünvanlamışdı. Hər zaman kişilər hansı qadınlarla evlənməlidir? Ona diqqət yetirlər və qadınlar hansı kişilərlə evlənməlidir? Onların vəsfini inşallah ki e, zikr edərdiniz. Allah xələncinizə. Barakallahu fik. Elhamdülillah <laughs> və səlatu və səlam alə rasulillahi və alə alihi və səhbihi əcməin. Amma bə. Yaxşı sualdır. Çünki daim bu məsələyə bir tərəfli yanaşılır məşəhmanlar tərəfindən. Daim kişilərə deyilir ki, bu cür nə qadın al, bu cür nə qadın al. Daim kişilərə fikir versiniz, bu sual gündəmlidir və daim kişilərin diqqətində olur. Lakin Evlənən tərəf iki tərəf olduğuna görə həm qadın, həm kişi. Demək ki, ikisinə də vacibdir ki, evləndiyi zaman evlənəcəyi sözə diqqət etsin. Və qadın təbii ki, ən başdan kişiləri tanımadığına görə, ünsiyyətdə olmadığına görə müsəlman qadın bu işə qadın yox, valisi baxır. Valisi baxır. Yəni qızın atası baxır. Yox, əgər atası dindən anlayışı olmayan moşdikdirsə, ümumiyyətlə dindar deyilsə, o zaman Bu qızın əgər qardaşı və ya qohumu varsa, müsəlman onlar diqqət etməlidir. Yox, o da yoxdusa, bir müsəlmanın vilayətində olmalıdır bu bacı. Və o müsəlman bu qızı öz qızı kimi muamil etməlidir. Yəni öz qızına istədiyini bu qız üçün istəməli. Yəni bu kişi bu vəlisi nəyə fikir verməlidir? Ən birinci ən birinci oğlanın təbii ki, əgər dini ə, və sair varsa, Təbii ki, zahir də əhəmiylidir. Çünki bəzi insanlar məsələn zahirə diqqət etmədən alırlar. Lakin heç kim danmasın ki, e, nəfs məsələsi önəmsizdir. Yox. Nəfs insanda var. Demirəm belə işirdim, mədərəcəsində ən azından xoşu gəlməlidir. Ən azından ürəyə yatmalıdır. Əgər e, dini də varsa, zahirinə baxılır. Təbii ki, bu zahirdən başqa rəbb birinci dinidir. Çünki dini olmasa, əgər oğlanın ümmiətə səhlənkardırsa və ya dini var naqisdir. Məsəl üçün qardaşlar şahidlik edir ki, bu adam bizə xılaqlı bir qardaş kimi tanımırıq. Əgər belə bir şahidlik vəsaili varsa, oğlanı ə, öz, yəni vəlayətində altında olan qıza zövqcə olaraq şeytməməlidir, səbəb olmamalıdır. Və qardaş da bir məsələyə diqqətinizə çatdırım ki, bu ciddi məsələlərdən biridir ki, yəni gərək qızın vəlisi oğlanın ə, əxlaqına və dinə fikir verir. Və dinlə yanaşı əxlaq gəlir. Həqiqətən din olub, əxlaq olmadıqda bu da faydası yoxdur. Nə qədər qardaşlarımız var ki, dini var, elhəmdə belgisı var. Yəni desən təvhid, fıqh və s. var, lakin əxlaq yoxdur. Boşanma səbəbi ümumiyyətlə müsəlmanların ailələrinə baxın. Çox vaxt boşanma səbəblərinin bir çoxu dini məsələdən, nə bilim oğlan mürtədə oldu və ya qız belə oldu, bu deyil. Çox vaxt nədir əxlaq Ya sert olur, bu önemli mesele. Ya ne bileyim, ele bir husiyet di, ki mesela örf'e bile zid bir xüsusiyyət var, vakti dinə zid xüsusiyyət var. Eğer böyle bir şey varsa, yani dini var bitti evlendirme ele fikirləşmək. Yani xasiyyətlər de uyulmalıdır, Xasiyyətlər de uyulmalıdır. Ve bu qeybət olmaz inşallah. Yani tutar ki mesela. bilsə gəlirsə deyir ki mən sənin qızını istəyirəm və yaxud məsələ vilayətin adı olan qızı istəyirəm sənin ə, ətrafındakı qardaşlar ətrafındakı qardaşlar o qardaş haqqında onda xoş olmayan şeyi danışmaq qeyvətə girməz inşallah qeyvətə girməz çünki baxın peyğəmbər sallallahu əleyhi və səlləm yanına Fatmə binti Qais gəlir radiyallahu anha gəlir deyir ki ya rasulullah deyir mən deyir falan sahabə deyir istəyir dir falan kəsə getmədir çünki dir çubuğu əllə düşmür. Yəni haqq nə də o deyil, Allah rəsulullah sendir, ona getmə məsləhət görmürəm. Dir falan kəs istəyi dir ona da getmədir çünki dir cimridir. Paxıldır. Əla yani, paxıldan xeyir gəlməz. Hə, müsəlman amma cimridir də. Çubuğu əllə düşmür ədə. Çox dəyilir. Oversi də paxıldır. Yani, Sən nə başa düşdün? Hə, evs. Oversi də Pağıldı, bu da önəmli məsələlərdəndir. Həqiqətən çox vaxtı qadının, çox vaxtı şəhid etdiyi məsələlər nədir? Evə bunu almır, ciddi xəstəyəm, mənə aparmır balinsa, və yoxdur evdə nə bilmim, uşağa pampers almır, balmır, balmır. Fikirlərsən ailədə nəyə gətirir axı? Söz söhbətə gətirir. Sonra deyir, falan kəs də mənə iltifat düşüb, Allah rəsul deyir, onun da bir xasiyyəti səndən uymaz. Digər rəsul deyir, "Əgənim, əzizə etməmsə, əsama e, bin ibn sabitidir. Radiyallahu anhu." Deyir, odur odur, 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 yaxşıdır, deyir ona ged. Bu da gedir. Və elhamdullah elə bir evlilikləri olur ki, mədinədə nümunə göstəriləcək bir evlilikdir. Ona görə bu məsələdə qeybət sayılmaz. İş məsələsində deyilədi, evlilik məsələsində. Tutaq ki, bilirsən, qapıya gəldi qız istəməyə. Flan-kəs axı qardaşdır, onun haqqında belə danışmaq yox, elə şey olmaz. Əgər pis xüsusiyyəti varsa oğlana, dinə olsa, da, əlbəttə demərsən. Bunun qarışıq bu xasiyyəti var. Mən bununla bir az iş görmüşəm. Əli tutumludur. Yəni sən qız va gün verməyəcək, almayacaq, şey etməyəcək vəsait. Düzdür, burada israfı nəzərdə tuturam. Yəni zəruri olan məsələləri alır adam. Zəruri indi hal-hazırda biliridə, məsələn, tutalım ki, indi adamın imkanı var. Örfdə indi hər kəsin evdə şey var da paltar yuyan, misal üçün deyim. Adam imi narvadın sütüşük yoxsa nə ilə yuymasın? Sabiq adınlar belədir. Hə, məsələyə belə yanaşır. Hə, yox, sən bunu belətməsan və yaxud o vaxta doktorlar mı vardı elə Nə başvuru gəlsə də evdə sən ağırmalısan. Olmaz. Bu artıq hədd aşmaqdır. Hə ona görə müsəlman kişiyə, yəni o hansı ki o, qızın vəlisidir, onun üzərinə düşən şey nədir? Həm oğlanın dininə fikir verə, baxır ki adam dininə, dünyası qədər maraqlıdır mə. Hə, və baxır ki adam bütün gün dünyanın dalanla və sair məclislərə çağrılandan çağlana bəlkə zorla gələr. 10 ildir namaz qılır, Quran oxuya bilmir və s. Elə adamı qız vermir. Çətindir. Və ya uxtu məsələ 20 ildir şeydir, olmaz. Ya kim məsələ üzlü ola bilər? Adam məsələ gələndən tutalım ki, elə bir zəruri hallar ola bilib ki, adam bəzi şeyləri öyrənə bilməyib, hə. Amma bir də var ki, imkan var, hər bir şey var, Quran öyrədən var, din öyrədən var və s. Amma adam nəyinir? Marağlanmalıdır. Dini önəm verilir. Səhrona görə sahabelər birinci dinə önəm verərdilər. Din yerindədirsə, qaldır qızı ver, olar mı? Yenə də olmaz. U üçüncü planda nə gəlir axı? Əxlaq. Əxlaq çox əhəmlidir. Əgər əxlaqı, dediyim kimi, çox sərt deyilsə və həmçinin cimri deyilsə, necə Allah rəsulullah sallallahu alayhi ve sellem o bizə səhabə qadına da məsəl çürüb. Və xasiyyəti də pis deyilsə, yəni belə yola gedər xasiyyəti. Adam var ki, xasiyyəti belə tünddür. Adətən kişi deməsələ, içində qapalıdır məsələ. Yola gedən bir adam deyil. Yəni açıq məsələn, misal üçün qız da çox səmimi bir qızdır. Bunlar heç vaxt bula odunla atəş kimi olacaq. Ağə bu xasiyyət dövümlü şeydir. Bu da nə vaxt olur? Görüşdürülür edilir, qıza deyək hə, anlaşa bildim, oğlana deyim anlaşa bildim. Elhamdülillah. Daha gerisi nədir? Gerisi qədər məsələsidir. Hə xasiyyət də yaxşıdırsa, din də yaxşıdırsa, zahirlərdən də elhamdülillah xoşumuza gəlib deyillərsə, bismillah desin, qızı verisən, sonradan gələn şeylər qədərə artıq qədərdir. Amma heç bir şeyə baxmayıb qardaş qədərdir verim, nə olar, olar, o demək doğru deyil. Ən birinci səbəblərdən tutacaqsans, dininə baxacaqsan. Din varsa gözəllik daha doğrusu sifətdən bir-bir xoşuna gəlməlidir bir də əxlaq. Əgər əxlağı yerində deyilsə qızı vermək olmaz. İndi bu qadınlar haqqdan mən danışdım. Kişilərlə bir çox şeylərə fikir verməliydi. Amma sual kişilərlə bağlı deyildi ya. Qadınlara xas idi ya. Ona görə belə cavab verdim. Və axirdə ana enel hamdulillah rabbil alamin.